Cəlilabad rayon polis şöbəsi əməkdaşları evlərdən silsilə oğurluqlar edən şəxsləri saxlayıb. Onlardan birinin üzərindən narkotik vasitə aşkarlanıb. Cəlilabad rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayonun Alar kənd sakini Kainat Əliyev saxlanılıb. Şəxsi axtarış zamanı onun üzərindən 3 qrama yaxın narkotik vasitə heroin aşkarlanıb. Kainat Əliyevin ətrafında aparılan əməliyyat axtarış tədbirləri ilə onun həmkəndlisi Seymur Hüseynovla birlikdə rayonun Alar və Günəşli kəndlərində ayrı-ayrı vaxtlarda gizli yolla daxil olduqları 6 yaşayış evindən ümumilikdə 7700 manat dəyərində pul və qızıl ziynət əşyaları uğurladıqları da müəyyən olunub. Yanvar ayından bu günə kimi 6 dənə evə girmişik. Onun 4-ü Alar kəndində olub, ikisi də Günəşli kəndində. Gecə vaxtları girirdi evlərə. Cəlilabad rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Seymur Hüseynov da saxlanılıb və hər iki şəxs istintaqa təhvil verilib. Davam etdirilən əməliyyat tədbirləri ilə Kainat Əliyevə narkotik vasitəni satan şəxs Cəlilabad rayon sakini Elməddin Quliyev də müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırma aparılır.